Salam Rəyəm Bakı Abşeron kanalının izləyicilər, əziz müştərilər, bu gün sizə Masazır əsas yolun yaxınlığında, Şok Marketin yaxınlığında bazar dəyərindən qat-qat ucuz əlim yanında bir mənzilimi sizə göstərirəm. İndi hal-hazırda biz mənzilimizin mətbəxindir. Mənzilimiz qanuni 2 otaqdır. İndi isə keçirik qonaq otağını, bu mənzilimizin qonaq otağıdır. Bina 4 mərtəbəlidir, mənzil də 4-cü mərtəbəsində yerləşir. Ümumi sahəsi 62 kvadrat metr, 2 otaqlı. İndi isə keçirik ki, yataq otağı, bu da yataq otağımızdır. Əsas yolun yaxınlığındadır, Şok Marketinin üzbəüz həyət evlərinin içərisində yerləşir. Mənzilimizin koridoru, sanitar qovşağı, mətbəxi, yeri metraj bahçısı olan tərtiz olunub. İndi isə keçirik sanitar qovşağımızı, bu da sanitar qovşağımızdır. Əziz müştərilər, gördüyünüz kimi koridorumuz genişdir. Qapıdan girən kimi solda bu yer şkaf üçün nəzərdə tutulub. Burada da şkaf yığa bilərik. Mətbəximizin qapısını açıq qoyublar. İstəsəniz bağlaya da bilərsiniz. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görə biləsiniz. Sağ olun.